Miss İngiltere gözəlliyi müsabiqəsinin iştirakçısı Müsəlman Ayşə Han çimərli cemi ilə jürini heyrətləndirib. Bu barədə The Sun yazır. Big Az o xaza istinadən bildirir ki, Han yarışda iştirak etdiyi üçün aparılan seçim mərhələsində bikini geyinməmək, bunun əvəzinə isə hidrokostyumda şəkillər çəkdirmək qərarına gəlib. Lakin bu, ona finalçıların 20-liyinə düşməyə mani olmayıb. Hanın sözlərinə əsasən, o hidrokostyumu dini əqidələrə görə deyil, sadəcə çox açıq geyimlərdə özünü rahat hiss etmədiyi üçün seçib. Mən bütün yarış boyu öz mənəvi dəyərlərimə sadiq qalmağımla fəxr edirəm deyə Han bildirib. Onun hidrokostyum geyinmək qərarını bir çox qızlar, əsasən də gənc müsəlman xanımlar dəstəkləyiblər. Han bu il Miss Lancashire olub ki, bu da ona milli səviyyədə gözəllik müsabiqəsinə qatılmağa imkan verir.